Sabık deputat Hüseyin Balamir Eləmovun sosial şəbəkələrdə qeyri-etik videosu yayılandan sonra o, Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Qaz və Neft Mühəndisliyi Fakültəsinin kafedra müdiri və YAP Xətai rayon təşkilatının sədri vəzifəsindən azad edilib. Sözü gedən video ətrafında baş verənlərlə bağlı sabiq millət vəkili Unikal Orqa müsahibə verib. Ümumiyyətlə, yanvar ayında olan hadisəni indi qabartmaqda məqsəd nədir? Yəqin ki, şantajdır. Mən heç kimi qınamıram. Yeganə təsəllim odur ki, insanlara əzab verən, onlara zülm edən adamların cəzasını Allah verəcək. Bu tip videoların yayılması isə biz cəmiyyətin əxlaqını pozur. Həyatda belə insanlar var ki, alçaqlıq edirlər. Qoy onların cəzasını Allah özü versin deyə ex-deputat bildirib. O mənim qızım yerindədir. Ayıbdır, sadəcə ayıbdır. İnsanlar sosial şəbəkədən əl çəkmirlər. Amma təəssüflər olsun ki, bir dənə kitab oxumurlar. Ancaq işləri gücləri Facebook'da onu bunu lağa qoymaqdır. Deputat dostlarım da məni tənqil ediblər. Etsinlər, sağ olsunlar. Mən heç kimi qınamıram. Bizim partiyamızda çox düzgün qərar verdi. Bu partiyamızın nüfuzuna xələl gətirə bilərdi deyə mən Yeni Azərbaycan Partiyasından uzaqlaşdırıldım. Ümumiyyətlə, bu şantaj xarakterli idi. Məni şantaj etdilər. O universitetdə konferans zamanı baş verib. Bu videonu yayan adamlar mütləq tapılmalıdır deyə ex-deputat əlavə edib.